Məlumata görə, Balakən rayon polis şöbəsinə rayonun Sarıbulaq kənd sakini, 49 yaşlı Şahin Dibirovun şəhər ərazisindəki yaşadığı evdə mənşəyi məlum olmayan heyvan ətinin satışı ilə məşğul olması barədə məlumat daxil olub. Polis əməkdaşları və Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə həmin ünvana baxış keçirilən zaman çəkisi 35 kilogram olan dərisi soyulmuş halda at cəmdəyinin qalıqları aşkar edilib. Ətdən nümunələr götürülərək ekspertizaya təqdim edilib. Daxil olmuş məlumat əsasında sonuncunun yaşadığı ünvana Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri də cəlb edilməkdə baxış keçirilmişdir. Baxış zamanı hissələr ardarak satış üçün saxlanılmış 35 kilogram pat əti aşkar edilmiş, ətdən nümunələr götürülərək yararlılığın müəyyən edilməsi məqsədilə təyin edilmiş ekspertizaya təqdim edilmiş. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır. Elvin Qudrətov, Rəhman Həkimzadə, Dünya TV.